Salam, hər vaxtınız xeyir olsun. Bugün karamelli, darçınlı, ətirli, yuyub yumuşaq piroq resepti bölüşürəm. 4-5 ədəd qabığını təmizlədiyim almanı dilimlərə ayırıb kub şəklində doğrayıram. Almanı doğradıqdan sonra tavaya kərə yağı əlavə edirəm. Üzərinə 5 xörək qaşığı şəkər tozu əlavə edib, şəkər tozunun rəngi dəyişənə qədər qovururam. Şəkər tozunun rəngi karamel rəngini alana qədər qovurdum. Üzərinə doğradığım almanı əlavə edib almanı da 4-5 dəqiqə qovururam. Almanın suyu çəkilsin. Üzərinə bir çay qaşığı darçın əlavə edib qarışdırıb ocağı söndürürəm. Alma soysun. Alma tam hazır olduqdan sonra tavanın hər tərəfinə düzləşdirirəm. Alma soyuyana qədər xəmir hazırlayıram. Qaba 3 ədəd yumurta, 1 stəkan şəkər tozu əlavə edib bunları qarışdırıram. Üzərinə 150 qram xama, 150 qram əridilmiş kərə yağı əlavə edirəm. Üzərinə 2 stəkan yarım un, 1 paket kabartma tozu, 1 paket vanil də əlavə edib bütün ərzaqlar birləşənə qədər qarışdırıram. Bu qatılıqda xəmir alınır. Xəmir də hazır olduqdan sonra qovurduğum almanın üzərinə əlavə edib tavanın hər tərəfinə yayıram xəmiri. 180 dərəcədə 25-30 dəqiqə bişirirəm. Bişdi artıq, qabdan çıxardıram. Qovrulmuş karamelli, darçınlı almayla çox möhtəşəm dadlı piroq alınır. Çayın yanına hazırlayıp yoxlayın. Çox bəyənəcəyiniz bir şirniyyat olacaq. İkinci reseptimdə yup-yumuşaq, kremli, almalı, darçınlı sinabon reseptidir. Xəmir üçün qaba 400 ml ilıq süd, 1 paket maya əlavə edib qarışdırıb mayanı həll edirəm. Üzərinə 2 xörək qaşığı şəkər tozu, 2 ədəd yumurta, yarım çay qaşığı duz, 70 qram əridilmiş kərə yağı əlavə edirəm. 6 stəkan un əlavə edib yuyub-yumuşaq xəmir hazırlayıram. Bu ölçülərə 6 stəkan un getdi. Undan una fərqlilik göstərdiyinə görə biraz sizdə artıq apara bilər. Xəmiri masanın üzərində bir gözəl yoğururam. Üzərini örtüb qoyuram mayalansın. Keçirəm krem hazırlamağa. 3 xörək qaşığı qarğıdalı nişastası, yarım stəkan şəkər tozu, 800 ml südü əlavə edib qaba qarışdırıram həll olana qədər. Ocağın üzərində qatlana qədər bişirirəm. Krem artıq hazırdır. Bu cür duru bir krem hazırlayıram. Kremi başqa bir qaba əlavə edib üzərinə örtüb qoyuram soyusun. Qovrulmuş alma hazırlayıram. Tavaya kərə yağı, 3 ədəd kub doğranılmış alma, 3 xörək qaşığı şəkər tozu əlavə edib almanın suyu çəkilənə qədər qovururam. Alma da hazırdır. Qoyuram soysun. 100 qram yağın üzərinə 1 stəkan şəkər tozu, 1 çay qaşığı darçın əlavə edib qarışdırıram. Bu qarışımı xəmirə çəkəcəm. Bulkanı bişirəcəyim soba listinə yağlı kağız yerləşdirirəm. Xəmir də çox gözəl mayalandı. Xəmirin havasını alıram. Xəmiri unlayıb yayıram. Xəmiri bu böyüklükdə yaydıqdan sonra üzərinə öncədən hazırladığım yağ və şəkər tozunu çəkirəm. Üzərindən isə qovrulmuş almanı əlavə edirəm. Rulet şəklində bükürəm. Üç barmaq ölçüsündə xəmiri dilimlərə ayırıram. Xəmirin kənarını birləşdirib soba listinə düzürəm. Üzerini ördüb soba listində də mayalandırıram. Öncədən isitdiyim 180 dərəcəlik sobada 25-30 dəqiqə bişirirəm. Krem də soyuduqdan sonra öncə qarışdırıram. Bulka da soyduqdan sonra üzərinə krem çəkirəm. Ətiri hər yanı bürüyən bol kremli, almalı, yumuşaq sinabon bulkaları alınır. Sinabonu heç bu kremlə hazırlamısınızmı? Rəylərdə fikirlərinizi gözləyirəm. Bu kremlə də çox dadlı alınır. Bəyəndinizsə hazırlayıb yoxlayın. Hazırlayacaq olanlara öncədən nuş olsun. Videonu izləyib rəy yazan hər kəsə çox təşəkkür edirəm. Yeni videolarda görüşənə dək sağ olun.